Mən tanış olmaq istərdim. Maradona. İnstagramda izləyirəm. Ulduzları. İnstagramda məni izləyir. İnsanlar. Həmişə mənimlə olan üç əşya. Telefon, saat, maşın açarı. Uşaqlıqda izləmişəm. Multfilmləri. Futbolçu olmağımdan istifadə etmişəm. Bəli. Kimdənsə tanış olanda, yox, tanış eləyiblər ki, ya futbolçuyam, kimsə də deyib ki, mən də rəssamam tutaq ki. Ha, bildim hansı tərəfə yönəldirsən, ona görə fərhaddır. Ən yararsız əşyam. Köhnə butçularım. Ən son baxdığım film. Bilionares. İlk sevgilimin adı. Yadımda deyil. Sevimli şəhərin. Sankt-Peterburq. Əsas qadın xüsusiyyəti. Yumuşaqlıq. Dünyanın ən möhtəşəm səhər yeməyi. Pomidor yumurta. Nə səni motivasiya edir? Meydanda çoxlu azərkeş olanda, titul qazananda. Qadına olan ən gözəl kompliment. Gəncsən. Səni özündən çıxara bilər. Provokasiyalar. Məni sakitləşdirir. Musiqi. Ən pis xasiyyətin. Tez hisslənirəm. Spül kimi. Ən pis vərdişin. Maşın sürmək. Arada bir olur ki, pis sürürəm. Gizli istedadım. Piyanino çala bilirim. İlk maaşın. $50. Mənim playlistimdə ilk mahnım. Siz tanımarsınız onu. Mənim menyumda yoxdur. Yağlı yeməklər. Heç vaxt geyinmərəm dediyin nəsə var? Yupka. Tanımayan yaxşı hədiyə. Sevgi. Sənə olunan ən qəribə hədiyə. Zontik. Başqalarından daha dadlı bişirə bilirsən. Sacı. İlk maaşının. BMW. İndiki maaşının. Tüt. Porsche. Sosial şəbəkələr. Facebook, Instagram. Mən istəyirəm. Daha da tanınmış olum. Mənim evimdə yoxdur. İt. İlk dəfə mən. İlk dəfə mən evlənmişəm 2010-cu ildə. Amma bir dəfə evlənmişəm. Ən çox işlətdiyin söz. İnşallah. Uzun müddətdir istəyirsən. Miami-yə gedim. Kimə paxıllıq etmisən? Anama, o cür oğlu olduğuna görə. Azərkeşlərə əsəbləşmişəm. Baş məşqçiyə bir istifa qışqıranda. Bankdan kredit götürmüşəm. Xeyr. Oteldən uğramışam. Xeyr. Sonuncu dəfə vicdan əzabı çəkmişəm. Balaca uşaq forma istəmişdi. Əynimdə yox idi deyənə verənmədim, amma istərdim ki, həmin uşağa o formanı hədiyyə edim. Son vaxtlar öyrənmişəm. Alman dili sözlərini. Sonuncu dəfə Google-da axtarmışam. Hansı serialın adını? Boyu neçədir? 1.79. Çəkin. 72. 8x9. 7x8 demədi, 8x... Neçədir dün? 72. 2 saniyə fikirləşdim. Evin yansa nəyi xilas edərsən? Çalışaram ki, odu söndürüm, başı ev yanmasın. Amma belə biri olsa, yəqin belə də pasport, bahalı əşyaları... Dost-dosta təngərək. Təngərək. Bu atalar sözlü yarısını soruşur. Onu bilmirəm. Makyaj etmisən? Makyaj ediblər hansısa bir reklamda çəkiləndə. Sevmədiyin birinə sevirəm demisən? Uşaq vaxtı ola bilər. Baş məşqçiyə əsəbləşmisən? Olub. Nəsə belə, nətər deyim, gözlə. O sualı təzdən ver də. Baş məşqçiyə əsəbləşmisən? Xeyr. Qurban müəllimə burdan nə demək istəyərdi? Eşin Allah canı sağ eləsin. Pul qabında nə qədər pul var? Qəpiklərdir, bilmirəm. Sonuncu dəfə nə vaxt və nədən mərc etmisən? Elvin Yunuzadə ilə məşqdə yemişməkdən. Sevgilin görməsin deyə SMS-ləri silmisən? Xeyr. Zaman boşaltdıracaqlar o zaman. Suyun altında neçə saniyə qala bilirsən? 40 saniyə. Xoruldayırsan? Əməliyyatdan sonra yox. Tez evləndiyini düşünmüsən? Düşünmüşəm. Çörəyin qiymətini bilirsən? 30 qəpik. Öz qapına qol vurmusan? Vurmuşam. İngiliscə bildiyin 3 söz? Love, heart, miss. İnternetdə qızla tanış olmusan? Olmuşam. Haqqında eşitdiyin ən maraqlı yalan? Biznesmen olduğum. WhatsApp-da ən çox istifadə etdiyin smiley? Ürək. Verdiyim sualların hamısını düzgün cavablandırdın? Çalışdım. Ürəyində qalan söz? Uğurlar. Bu sorğu suallarda daha çox sual sizdən gözləyirəm ki, uşaqları belə pis vəziyyətə qoyarsınız. Özüm belə bir təhər çıxdım bu söhbətdən. Amma inanıram ki, Qara Qarayeva suallar verərsiz, ilişib qalsın. Montajçımıza nəsə demək istəyirsən? Qardaş, sən ürəksən. Biraz burada sıxıblar bizi. Bəzi yerlərdə nipravıydıq. O elə ki, biraz prav olaq da. Sağ ol, qardaşım.